Sentyabrın 8-də Kanal 13 televiziyasının Facebook hesabı vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edən Ağdam rayon sakini Könül Salmanzadənin qəbul olunması ilə bağlı xahişinə qurumdan cavab verilib. Belə ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən kütləvi informasiya vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev kanalımıza açıqlamasında bunları bildirib. Ağdam rayon sakini Könül Salmanzadə kanalınız vasitəsilə müraciət edərək Daxili İşlər Nazirliyi tərəfindən qəbul edilməsini xahiş etmişdir. Vətəndaşın sonuncu müraciəti ilə bağlı təkrar polis orqanına dəvət olunaraq dinlənilib, məlum olub ki, müraciətin mahiyyəti Daxili İşlər Nazirliyinin səlahiyyətlərinə aid olan məsələ deyil, məhkəmə predmetidir. O da məlumdur ki, Könül Salmanzadə ayrı-ayrı şəxslər tərəfindən təhqir olunması, şəxsi əmlakın oğurlanması, bacısının itkin düşməsi və digər məsələlərlə bağlı son 2 il 8 ayda 11 dəfə Daxili İşlər Nazirliyinə və Ağdam rayon polis şöbəsinə müraciət etmiş, həmin şikayətlərin hər biri üzrə qanuna uyğun qərarlar qəbul edilmiş, bununla bağlı Könül Salmanzadə görülən tədbirlərlə bağlı minnətdarlığını bildirmişdir. Könül Salmanzadə diqqətlə polis orqanında dinlənilib, hazırda onun polisin fəaliyyəti ilə bağlı hər hansı şikayətinin olmadığı bildirilib.